Yox. Sənin canın da daşdan deyilmiş. Gör səni nə günə qoydular, qadın. Əvvəlcə çadranı açdılar sənin. Sonra paltarını soyundurdular. Sonra səni soğan kimi qat-qat soydular, qadın. Zalimların gözü də yaşarmadı. Bu quldurlar içində də səni soymağı kim bacarmadı? Bir sevginin işığı düşmüşdü üz gözünə. Soydular. O işığı da soydular. Qurmadığın ev eşiyi, doğmadığın uşağı da soydular. Gör səni nə günə qoydular, qadın. Sonra abrın, həyan soyuldu getdi. Sonra səbrin, dözümün. Göz yaşları taladı, soydu getdi gözünü. Gözlərin lümlüt qaldı. Sonra gözlərindən öpdülər yenə. Adına nəğmələr qoşdular, qadın. Səndən ötürüymüş sən demə inqilablar, savaşlar, axan qanlar, kəsilən başlar, qadın. İnqilabı nə inirdin ki? Sən özün inqilabsan. Sən başdan ayağacan oxunmamış kitabsan. Kimsə səni gözlərindən oxumağa başladı. Kimsə ayaqlarından. Amma heç kəs oxuyub sona çata bilmədi. Ortada ilişib qaldı hamısı. Nə üstdən aşağı baxırsan bizə? Yoxsa bizi də sən doğmusan, qadın? Sənin doğduqların azad deyilsə, özün necə azad olmusan, qadın? Yox. Sənin azadlığın yarım çıxdır deməli. Sən də yarım çıxsan, biz də yarım çıx. Yaxşımız da, pisimiz də yarım çıx. Sən bizi təzədən doğ, azad qadın heykəli. Amma cırtdan doğma. Sən bizi div doğ. Amma yarım çıx yox, bizi bütöv doğ. Onda sən də tamam azad olarsan. Ey mənim daşanam, azad olarsan.